Xalasının gəlişi mələyi çox sevindirdi. Axır ki, sevincini onunla bölüşəcəkdi. Aralığındakı yaş fərqinə baxmayaraq, xalası həmişə onun sirdaşı olmuşdu. Birinci sinifə gedəndə əlinə gül dəstəsi verib məktəbə aparan məhz xalası idi. Elə dostluqlara da o dövrdən başlamışdı. Xarici işləmək üçün gedən valideynləri yeganə övladları olan mələyi onun himayəsində qoymuşdular. Xalası mələyin anasından xeyli kiçik idi. Həm də anası ilə, yəni mələyin nənəsi ilə yaşayırdı. Mələyin ata-anası ailə həyatına kirayə evdə başlamış, bir il sonra mələk doğulmuşdu. Anası körpə uşaqla evdə oturanda tək atasının maaşı ancaq pis yaxşı dolanmağa çatırdı. Elə xaricə gedib pul qazanmaq, qayıdıb ev almaq arzusu da bu səbəbdən yaranmışdı. Böyük məşvərətdən sonra soraqlaşıb, dost-tanışla əlaqə yaradıb, məktəb yaşına çatmış uşağı nənə və xala himayəsinə qoyub gedə bildilər. Bir neçə ilə qayıtmağı planlaşdırsalar da, qayıtmaqları 10 ildən artıq çəkmişdi. Mələk isə artıq universitet tələbəsi idi. O, imtahandan yüksək bal yığaraq ödənişsiz təhsilə qəbul olunmuşdu. Ata-anası da boş əllə gəlməmişdilər. Gətirdikləri pulla şəhərin mərkəzi hissəsindəki yeni tikilidən geniş 3 otaqlı mənzil alıb, zövqlə təmir etmişdilər. Təmirdən sonra mələk valideynlərinin yanına köçmüşdü. Ümumiyyətlə, uzun illər ayrı yaşasalar da, bu onların münasibətində qətiyyən hiss olunmurdu. Çünki hər axşam görüntülü əlaqə saxlayırdılar. Hər il olmasa da, yaylarda ata-anası Bakıya gəlib, Xəzər sahilində bağ icarələyir və birgə istirahət edirdilər. Mələk öz evlərinə köçəndən sonra xalası da ailə qurub, ərinin evinə köçmüşdü. Mələk son dövlət imtahanlarını verib diplomunu almış, çoxdan arzusunda olduğu magistraturaya da qəbul olunmuşdu. Yayı başa vurub sentyabrda dərsə başlamalı idi. Lakin gözlənilmədən magistraturadan imtina edib, bakalavr təhsili ilə işə başlamaq qərarına gəlmiş, üstəlik bir oğlanı sevdiyini və ona elçi gələcəyini bildirmişdi. Bu xəbərdən sonra ailədə bir çaşqınlıq yarandı. Xalasının gəlişi mələk üçün göydən düşmə oldu. Onunla həmişəki kimi bölüşmək, öz sevgisindən danışmaq istəyirdi. Axşam yeməyindən sonra xalası bildirdi ki, yoldaşı işlə əlaqədar rayona gedib və xahiş etdi ki, mələk 2-3 gün onunla qalsın. Nəhayət xalasının evində yumşaq kreslolarda əyləşib, son dövrün yeniliklərindən söhbətə başladılar. Mələyin son kursda bir oğlanla görüşdüyünü xalası bilirdi. Lakin onun kimliyi, ailə vəziyyəti, təhsili, nə işlə məşğul olduğu haqda məlumatı yox idi. Buna görə də xalası mələkdən bu barədə ətraflı məlumat verməyi xahiş etdi. Məlum oldu ki, oğlan 2 il əvvəl universiteti bitirib, hardasa mələyin adını tam bilmədiyi bir firmada işləyir. Ailəsi ilə Biləcərdə yaşayır. Deyəsən 4 otaqlı mənzildə. 3 bacısı var, hamısı subaydır. Anası işləmir, evdar qadındır. Qızların təhsilindən məlumatı yoxdur. Deyəsən biri hardasa tibb bacısı işləyir. Xalasının ailə qurandan sonra harda yaşamaq fikriniz var sualına isə, yəqin ki onlarla bir yerdə, deyə cavab verdi. Yaxşı, sən magistraturaya özü də ödənişsizə qəbul olmusan, nə üçün təhsildən imtina edirsən, deyə xalası soruşdu. Magistratura gözləyə bilər, işə düzələrəm. İkimiz birgə çalışıb ipotekaya mənzil götürərik. Görüşdüyüm oğlan Fikrət də magistratura bitirməyib, amma işləyir. Sən hamıdan yaxşı bilirsən ki, mənim valideynlərim mənzil əldə etmək üçün hansı çətinliklərdən keçiblər. Görünür, bu yolu biz də keçməliyik. Xala bir müddət susub, aldığı cavabı daxilən qiymətləndirməyə çalışdı. Nəhayət dedi. Sən yəqin ki, ailə quranda bu oğlanla ömrünün sonuna qədər yaşayacağını düşünürsən. Elədir ya yox? Əlbəttə elədir. Bəs onda nə üçün ərə gedəcəyin oğlanın harda işlədiyini, nə qədər maaş aldığını, ata-anasının, bacılarının adını belə bilmirsən? Ümumiyyətlə, onun böyük ailəsi ilə birgə yaşamağı fikirləşirsən, amma onlar haqqında qətiyyən məlumatın yoxdur. Bunu havadan demirəm, sənin söhbətindən anlayıb deyirəm. Sən bütün məktəb illərini mənimlə və mənim anamla yaşamısan, 3 otaqlı böyük mənzildə. Sənin anan evsiz oğlana ərə gedəndə anamız təklif etdi ki, bir otaq sizin olsun, ev alana qədər burada yaşayın. Ancaq onlar razı olmadılar, kirayə yaşadılar. Düz 8 il. Başa düşəndə ki, ev ala bilməyəcəklər, dost-tanış vasitəsilə xaricə işləməyə getdilər. Onda səni də aparmaq istəyirdilər. Biz anamla qoymadıq. Sən cəmi bir neçə gün onlar üçün darıxdın, çünki məktəb başladı. Hər vasitə ilə səni məşğul etdik. Üstəlik gündəlik telefon əlaqəsi.
Sonralar isə görüntülü danışıqlar səni darıxmağa qoymadı. Sənin üçün elə şərait yaratdıq ki, sanki sən ata-ananla bir yerdə idin. Elə bil onlar o biri otaqdaydılar. Heç bir fəndən axsamadın. Nədən çətinlik çəkdinsə, sənə müəllim tutdum. Düzdür, valideynlərin də sənin üçün pul göndərirdilər. Məktəblə yanaşı musiqi məktəbini də bitirdin. Hətta səni dram dərnəyinə də yazdırdım. Səndə ədəbiyyata, incəsənətə, bədii kitablara həvəs oyatmaq, gözəl danışıq qabiliyyəti yaratmaq, bal rəqslərini, milli rəqsləri öyrətmək üçün dərnəklərə yazdırdım. Yadındadır, səninlə gedib axıra qədər otururdum, sonra birgə qayıdırdıq. Valideynlərim pul qazanıb gəldilər, ev aldılar. Çünki onların məqsədi oralarda qalmaq deyildi. Burada, öz doğma şəhərimizdə yaşamaq idi. Təmiri qurtaran kimi sən öz evinizə köçdün. Hətta mən ailə qursam da yenə teatrlara, operalara, kinolara birgə gedirdik. Bəzən ikimiz, bəzən də yoldaşımla birgə. Sən 4-cü kursda oğlanla görüşəndə bizdən aralı düşdün. Əlbəttə, bu təbii idi. Düz 1 ildir o səni universitetdən qarşılayır, sonra evi ötürür. Yəqin ki, şəhərə gəzməyə də çıxırsınız. Kafeyə, kinoya, konsertə də gedirsiniz. İndi də ailə qurmaq istəyirsiniz. Bəs necə olur ki, sən onun harada işlədiyini, maliyyə imkanını bilmirsən? Gedib 6 nəfərlik bir ailə ilə yaşayacaqsan, amma onlar haqqında heç bir məlumatın yoxdur, hətta adlarını belə bilmirsən. 3 baldızın olacaq, heç bilmirsən kimdirlər, hansı təhsilləri var, həyata baxışları nədir? Gedib onlarla bir yerdə yaşaya biləcəksən, ya yox? Mələk diqqətlə xalasına qulaq asaraq xeyli müddət susdu. Xalası, o xalasına həmişə belə müraciət edirdi. Mən fikirləşirdim ki, ailə quracağımı oğlandan razı olsam bəsdir. Onun ailəsi haqqında düşünmürdüm. Bilirsən mələyim, hətta onun ailəsindən ayrı yaşasanız da, sən yenə onları yaxşı tanımalısan. Əlinin necə bir ailədən çıxdığını bilməlisən. Üstəlik o, heç öz ailəsindən ayrılmayıb, hələ səni doğru aparmaq istəyir. Sən istəsən də, istəməsən də, o sənə ailədə görüb götürdüyü baxışla baxacaq. Sən böyük ailə içərisində heç vaxt özünü azad hiss etməyəcəksən. Heç o da azad olmayacaq. Ailənin adət-ənənəsi nədirsə, ikiniz də elə oturub durmalı olacaqsınız. Mən sənə olanı deyirəm. Bütün bunları nəzərə almalısan. Belə yaşamağa razısansa, sözüm yoxdur. Amma əvvəlcədən daxilən razı olub getməlisən. Onda bəlkə onlarla yaşaya biləsən. Kör-körana gedib reallığı görsən. Bil ki, qətiyyən onlarla yaşaya bilməyəcəksən. Xalası, sən məni lap qorxutdun. Mən heç bu haqda fikirləşməmişdim. İndi ki bildin, fikirləş. Bəs sənin sevgilin necə? Sənin ailən haqda məlumatlıdırmı? Əlbəttə, tamamilə. Deməli, səninlə söhbət edəndə yavaş-yavaş hər şeylə maraqlanıb. Əgər o maraqlanıbsa, güman etmirəm ki, sənin kimi ağıllı, həssas qız onun ailəsi ilə maraqlanmasın. O, öz ailəsi haqda çox az danışandır. Deməli, onun ailəsində ürəkaçan bir şey yoxdur. Sən buna gərək çoxdan əhəmiyyət verəydin. Xala soyumuş çaylara baxıb qalxdı. Gedim təzə çay dəmliyim. Sən isə fikirləş. Sonra söhbətimizə davam edərik. Sənə hələ başqa suallarım da var. Xalası əlində padnoz, çay dəstgahı ilə gələndə mələyi kresloda dizlərini qucaqlayıb oturmuş gördü. Alma piroqu ilə çay içənə qədər mövzuya qayıtmadılar. Xalası, başqa nə soruşmaq istəyirdin? Sənin çox yaxın 2 rəfiqən var idi. Hətta sizə 3 muşketyor deyirdilər. Dərs günlərində universitetdə bir yerdə olmağınıza baxmayaraq, şənbə bazarda da ayrılmırdınız. Görüşüb kafeyə, kinoya gedirdiniz. Yenə də dostluğunuz davam edirmi? Dostluğumuz davam edir, amma indi çox az görüşürük. Mən Fikrətlə görüşəndən sonra demək olar ki, ancaq telefonla danışırıq. Üstəlik, onlar magistraturaya ödənişli əsasa düşdükləri üçün bu yay aylarında işləməyə başlayıblar ki, pul toplasınlar. Bəs harada işləyirlər bilirsən? Elnarənin dayısının böyük restoranı var. Ora gündəlik böyük bazarlıq gəlir. Qızlar dayının ən inanılmış adamları kimi bu işə nəzarət edirlər. Hər şeyin haqq hesabını aparırlar. Dayı deyir, iqtisadçı olmağı burada təcrübədən keçirin. Heç olmasa yay aylarında mənim əvəzimə siz nəzarət edin. Bir dəfə yanlarına getmişəm. Dərsləri başlayana qədər işləyəcəklər. Afərin qızlara, halaldır. Ödənişə düşsələr də oxumaq istəyirlər. Bəs rəfiqələrin sənə orada iş təklif etmədilər? Etdilər. Mən getmədim. Fikrət də razı olmadı.
Yəqin ki, gedərdin, qızlardan ayrılmazdın. Görünür sevgilinin sözündən çıxmamısan. Mələk sustu. De görüm, siz hər gün görüşürsünüz? Hə, hər gün məni universitetdən çıxanda gözləyir. Gəzirik, parkda ya bulvarda oturub söhbətləşirik. Sonra məni evəcən ötürüb gedir. Kino, teatr sevmir, kafeyə getməyi də xoşlamır. Bəs o necə işləyir ki, saat 2-də, 3-də səni dərsdən çıxanda gözləyə bilir? Mələk çiyinlərini çəkdi. Bilmirəm, dedi. Afərin, bacarıqlı oğlandı. Sənin və ailən haqqında tam məlumatlıdır. Səni dostlarından ayırıb hər addımını nəzarətdə saxlaya bilir. Sənsə onu ancaq zahirən tanıyırsan. Harda işlədiyini və nə iş gördüyünü bilmirsən. Ailəsi haqqında tam məlumatsızsan. Və onunla ailə qurmaq üçün elçi gözləyirsən. Müasir dövrdə elçi gözləmək bilirsən nə deməkdir? Yəni, razıyam, gələ bilərsiniz. O əvvəllər idi. Görməz-bilməz adamın qapısına gəlib qızını istəyərdilər. İndi elə şeylər yoxdur. Bilirsən, xalası, elə mən özüm də razı deyiləm ki, o hər gün məni dərsdən çıxanda qarşılasın. Qızlarla çıxıram, məcbur oluram onlardan ayrılıb onunla gedim. Neçə dəfə demişəm, gəlmə, yenə də gəlirdi. Deyirdi, səni hər gün görmək istəyirəm. İndi anlayıram ki, o mənim hər addımımı nəzarətdə saxlayırmış. Sən dedikcə, mən sanki yuxudan ayılıram. Doğrudan da, mən ailə qurmaq istədiyim adamı da, gedəcəyim ailəni də heç tanımıram. Riyaziyyat olimpiyadalarının qalibi olanda mən nə deyirdim, yadındadır? Yadımdadır. Deyirdin ki, riyaziyyat elmləri doktoru olacaqsan. Amma indi qəbul olunduğun ödənişsiz magistraturaya belə getmək istəmirsən. Bir müddət hər ikisi sustu. Xala qızın gözlərindəki çaşqınlığı, qəlbindəki təlatümü bütün varlığı ilə hiss edirdi. Ona görə də susurdu. Başa düşürdü ki, artıq vurğun ürəyə qarşı soyuq düşüncə işə düşüb. Nəhayət, durub divanda Mələk üçün yer hazırladı. Dur, rahatlan, yataq. Hələ 2 gün buradasan. Oturub fikirləşərik, məsləhətləşərik. Mən səni çox yaxşı başa düşürəm. Könül ki sevdi, ağıl uduzur. Bəlkə də kimlərsə hər şeyə çox yüngül baxır. Gedərəm, dolana bilməsəm ayrılaram, dünyanın axırı deyil ki, deyə düşünürlər. Sən ağıllı qızsan, həyata, ailə qurmağa ciddi yanaşmalısan. Getdiyin oğlanı müvəqqəti yox, daimi bilib getməlisən. Nəhayət, yerlərinə girdilər. Xala yataq otağında çarpayısına uzanıb fikrə daldı. O Mələyi çox sevirdi. Onun xoşbəxtliyi üçün hər şeyə hazır idi. Ona görə bacısı zəng edib elçi məsələsini, ümumiyyətlə Mələyin qərarından çox narahat olduqlarını deyəndə işə qarışmağın vacibliyini anlamışdı. Ərinə məsələni anladıb, onu 3 günlük dayısıgilə ezam etmiş və güya təkən bəhanəsi ilə Mələyi öz evinə gətirmişdi. Ertəsi gün öz sürprizini ləngitmədi. Xala bacı qızı səhər yeməyinə təzəcə oturmuşdular ki, sevgili oğlandan zənglər başladı. Necəsən, hardasan, bugünə planın nədir? Cavabında, məşğulam, bugün görüşə bilməyəcək, sabah zəngləşərik. Sual, nə üçün, niyə, gəl görüşək, nə ilə məşğulsan, hardasan və digər niyələr, nə üçünlər, dəfələrlə zənglər. Nəhayət xala dözmədi. Heç olubmu desin ki, olduğun yeri çək, mənə göndər? Mələk bu sualdan tutuldu, başını aşağı saldı. 1-2 dəfə olub, qızlarla görüşüb kafeyə getmişdik. Zəng vurmuşdu, dedim qızlarla kafedəyik. Onda dedi ki, çək mənə göndər. Mən göndərmədim. Sonra görüşəndə aramızda söz-söhbət oldu. Amma o mənim könlümü ala bildi. Həmin hadisə isə məndə iz buraxdı. Bəs o, çək göndər deyəndə rəfiqələrinin münasibəti necə oldu? Çox pis. İndi bu ardı arası kəsilməyən zənglərə baxanda özüm də çox pis oluram. Mən sanki hər addımıma hesabat verməliyəm. Bütün günü onun nəzarəti altında olmalıyam. Son vaxtlar bunu özüm də hiss edirəm. Bu məni əsəbləşdirir. Elə isə fikirləş, sənə belə həyat lazımdırmı? Özün qərar ver. Biz isə həmişə hər bir işində sənə arxayıq. Buna tam arxayın ol. Mətbəxdə günorta üçün yemək hazırlayan xala, Mələyin telefonla danışdığını eşidib, yavaşca zalın qapısına yaxınlaşdı. Rəfiqəsi ilə danışırdı. Sabahdan yay tətilində onlarla işləmək istədiyini söyləyirdi. Mələk həqiqətən görüşdüyü oğlanın qəti etirazına baxmayaraq, rəfiqələri ilə birgə işə çıxdı. Hətta onun, əgər işə çıxsan, bizim münasibətimizə nöqtə qoyulacaq deməsinə rəğmən, olsun,
Nöqtə qoymaq düzgün qərardır, dedi. Sentyabrda 3 muşketyor yenə də bir yerdə idi. Yenə də universitet binasında. Amma bu dəfə magistrant kimi.